Ermənilərin Azərbaycanda torpaqların geri qayıtması faktına göz yuman nadandır. Əgər bizim hörmətli aparentimiz məni izləyirsə, vicdan xatirinə deməlidir ki, mən hər verişdə 200 ildə əldə etmədiyimiz nəticələrin əldə olunmasını demək olar ki, hər verişdə demişəm. Bu bir vicdan işidir. Amma yapıcılardan fərqli olaraq mən hesab edirəm ki, Xankəndi Azərbaycandır. Mən hesab edirəm ki, Əsgəran Azərbaycandır. Mən hesab edirəm ki, Xocalı Azərbaycandır. Yapıcılardan fərqli olaraq. Xocalı Azərbaycandır. Elə düşünmür mü yapıcı? Yapıcı burada da. Deyir ki, biz yandıq da qutardı. Biz geldi sonra çatdı. Biz elə ifadə mi işlədi qutardı? İşlətdiniz. Bir dəqiqə. İndi siz danışanda mən qulaq asırdım. Yani mən qulaq asırdım. Mən müdaxilə eləmək xahiş edirəm. Elə ifadə yayındırmıyorum. Həqiqəti ifadə edirəm. Kimi yayındırmıyorum. Mən həqiqəti ifadə edirəm. Bax yalanı siz danışdınız burada ki, mən harçalardasa demişəm. Adını da çəkmirsiniz verişin, jurnalistin də adını çəkmirsiniz. Yalan bax belə olur. Burada oturmuşuq, cəmaət də izləyir bizi. Qaldı ki, mən sizə kadrlar göstərərəm. Göstərərsiz, problem yoxdur. Burada söhbət ondan gedir ki, bax Elman müəllim deyir ki, biz bunu Məqsəd Yunus söhbətdə Rusiya ilə bir yerdə etmişik. Deyir, sülh məramlılardır Rusiya gələn. Sülh məramlı gəlir, başqa torpaqda ev tikir. Hə Elman müəllim. Məktəb açır sülh məramlı. Sülh məramlı qüvvələrin funksiyası məktəb açmalıdır. Yeri gəlmişdən bir şey deyim ki, bina tikməkdir. Humanitar missiyalar ki var idi. Onunla bağlı bəli. Sülh məramlı humanitar yəni missiya idi. Yəni ona cənab prezident etiraz elədi. Yadınızdadır. Siz etiraz eləmiş prezident. Etiraz edirik təbii ki. Ha, deməli sülh məramlı öz missiyası ilə məşğul deyil. Yəni sülh məramlı bəs mən dedim bax olan biz fəaliyyətindən çox da məmnun deyilik. Sülh məramlı missiyasının içində ancaq erməniləri o torpağa gətirməkdir. Hə? 50 min erməni gətirdilər. Yaxşı, Azərbaycanlıları gətirin o. Necə, nə təklif? Mən gətirmərəm, siz salmışsınız onları. Nə təklif edirsiniz? Təklif edirik, danışarıq təklif edirik. 12 min orada Xankəndidə Azərbaycanlı yoxdur. Aparın yerləşdirin də. Məsuliyyəti siz daşıyırsınız rusların bura gəlməsinə. Yox, mən daşımıram. 12 min Azərbaycanlı. Yer niyə yerləşdirmirsiniz? Şuşada bu dəqiqə Azərbaycanlı yox. Niyə yerləşdirmirsiniz? Niyə yerləşdirmirsiniz? Və niyə yerləşdirmirsiniz Azərbaycanlı? Kim oraya gedər indi? Və belə bir qərarına qədər. Sizlə mən gedəcəm, kimiz gedəcək? Əlmədim, siz Azərbaycan cəmaatını provokasiya sürükləmirsiniz. Provokator sizsiz, mən provokasiya sürükləmirəm. Əgər orada 50 min erməni yerləşdirilibsə, 30 ildir orada Azərbaycanlı yaşamırsa, 12 min Azərbaycanlını erməni üstünə göndərmək bu təfərrüatçı addımdır. Olmaz. Onun vaxtı var. Sona qədər qulaq asın. Deməli, söhbət bu qoşunların Azərbaycana gəlməsi və müddəaların icra olunması ilə bağlı. Belə təqdimat göstərilir ki, Azərbaycan tərəfi könüllü surətdə bu məsələdə Rusiya ilə müqaviləyə imza atıb. Mən onda soruşuram. Biz onda bu qardaş Türkiyənin əziyyətlərini, bizim yanımızda durmasını, verdiyi bəyanatları, bizə verdiyi dəstəyi, müharibə olacaqsa mən cavab verəcəm bəyanatlarını, bizə verdikləri bayraqdarları, bizə göndərdikləri təlimatçıları detallı demirəm burada. Biz onu niyə bir gün içərisində qatladıq, qoyduq kənara, müqavilə üç tərəfli imzalandı? Rusiyadan belə danışırsınız sevə-sevə ki, gör Rusiya belə gəlməsəydi biz məhv olub getmişdik. Ya, Türkiyə niyə masada yoxdur bu argument? Bu məsələ, ikinci tərəfi var məsələ. Məsələ, mən başa düşəm mən. Bəli, biz ona görə etiraz edirik ki, 30 il idi biz rusları qovmuşduq Azərbaycandan, Moldovadan fərqli olaraq. Bunlar yığdılar, gətirdilər rusları, tökdülər Azərbaycan torpağına. Bizim etirazımız bunadır. Biz bəhməldə olan maliyyətlərə göz yumuruq. Bizim etirazımız ona ki, Rus mahiyyəti etibarilən işğalçıdır. İşğalçı. Biz Azərbaycanların, Rusların himayə elədiyi ərazilərə köçürülməsinin əleyhindəyik. Xocalıda 366-cı alay Azərbaycanların qətliyama yetirilməsinin müəllifidir, həm müəllifidir. Bunu hamı bilir. 366-cı alayın davamçıları bu günləri həmin ərazilərdədirlər. Bizim sualımız başqa şeydir. Biz deyirik ki, Azərbaycandan niyə aparmışsınız? Biz deyirik ki, bu qətliyam törətmiş, 20 yanvarı törətmiş, Xocalı faciəsini törətmiş tərəfi niyə Azərbaycan tərəfinə siz sülhməramlı kimi təqdim edirsiniz? Azərbaycan partiyasında çox belə ciddi fikir ayrılığı var, çox ciddi regres yaşayırlar bunlar. Nə ilə bağlı bəy? Misal üçün, Yeni Azərbaycan partiyasının sədr müavini çıxır, deyir ki, İlham, bəli, hörmətli prezident İlham Əliyev Putini hörmətə mindirərək, yaxşı ki, Xankəndinə girmədi. Amma Siyavuş bəy onunla bağlı çox maraqlı bir rəy vermişdi, xatırlayırsınız yəqin. Bir dəqiqə, bir səni çam, bir Yeni Azərbaycan partiyasının, əgər bir partiyanın ki rəhbəriyində 5-ci kolon yer alıbsa, o partiyanın problemidir, cəmiyyətin problemi deyil. O partiyanın özünün problemidir. Mən partiya sədrinin Mavinin adından danışıram. İndi, mən konkret sizə sual verdim. Sualınıza gəlirəm, darıxmayın da, mən sualdan qaçan adam deyirəm. İndi Prezident Əliyev deyir ki, sülhməramlılar orada öz missiyalarına, mandatlarına uyğun olmayan fəaliyyətlə məşğuldurlar.
Yeni Azərbaycan Partiyasının nümayəndəsi burada deyir ki, onlar sülməramlıdırlar, başqa cür onları təqdim eləmək olmaz. Mən görüşün əvvəlində dedim ki, biz onlardan 100% məmnun deyilik. Qüsurlar var, nöqsanlar var, onu da mən söylədim. Niyə fikri dəyişirsiniz 5 dəqiqədə? Qulaqsın. Obyektiv olun. Mən obyektivəm kifayət qədər. Baxın. Mənim sualıma xahiş edin, baxın, bir dəqiqə qulaqsın. Sülməramlılar ora erməni köçürdüblər, 50 min nəfər. Orada 32 kazarma, 33 kazarma tikiləcək. 10 minə yaxın əskər üçün nəzərdə tutulan yerdir. Bunu Şoygu Rusiyanın Təhlükəsizlik Şurasına rəsmən bəyan edib. Matviyenko deyir ki, sülməramlıların parlament sədri deyir ki, status məsələsinə dönücü. Bunu Lavrov, Xarici İşlər Naziri Kələntorov deyir ki, biz status məsələsini müzakirə edəcək və ora... Necə? Bəli, eləyəcək deyir. Və ora Xarici İşlər Naziri gəlib gedə bilər. Bizimkilərin təksibindən sonra deyir bunu. Həmin o humanitar missiyanı yerinə yetirən dırnaqarası sülməramlılar orada məktəb açırlar, orada ev tikirlər, orada yol çəkirlər, orada Fövqəladə Hallar Nazirinin nümayəndələri gəlir Rusiyanın, orada 40 minlik bir mənzil kompleksinin tikilməsi planlaşdırır. Bizim ərazilərimizdə bizim bundan xəbərimiz yoxdur. Ora gələn Rusiya rəsmiləri Arayı Karutunyanla görüşürlər. Hörmətli hüquqşünas istinad eləyir. Beynəlxalq sənədlərə, beynəlxalq sənədlərdə bu imzalanmış 9 noyabr sənədində açıq yazılıb 4-cü bənddə ki, erməni silahlı qüvvələri o əraziləri tərk etməlidirlər. Tərk etməyiblər. İndi belə olduğu təqdirdə bu tərəfə bir nəfər də Azərbaycanlının deyir ki, Xankəndində 12.000, 13.000 Azərbaycanlı yaşayıb zamanında. Orada sırf Azərbaycandan yaşadığı kəndlər var. Ora köçürəydilər bari Azərbaycanlıları. Niyə köçürməyiblər? Çünki onların ora gəlişinin məqsədi, mən sizi kəsmirəm, səbriniz olsun. Yox, sualımı verir. Sualınıza da gələcəm, narahat olmayın. Sualınıza da gələcəm, özü də Prezident Əliyevin sözü ilə danışacağım mən, narahat olmayın. Hər sözümüzə argument var. Bir nəfər də olsun Azərbaycanlı köçürün, mən bunlara nətər sülməramlı deyim? Əgər onlar ora ermənilərin gəlişini təmin edə bilərsə, başqa tərəfdən, hüquqi tərəfdən yanaşaq məsələyə. Ermənilərin ruslarla uzun müddətdir hərbi siyasi sahədə müttəfiqliyi var. Eyni hərbi blokun üzvüdürlər. Eyni hərbi blokun üzvü olan iki dövlətin bir tərəfli qaydada Azərbaycanla müqavilə bağlaması nə dərəcədə düzdür, nə dərəcədə qəbul olunandır? O noyabr sazişini mən nəzərdə tuturam. Biz nəyə görə razılıq veririk ki, bizə qarşı 44 gün müharibə aparmış Rusiya, düşmən tərəfi silahlandırmış Rusiya, Gəncəni, Bərdəni, Tərtəri dağıdan Rusiya bu sənədə bir tərəfli qaydada imza atır. Sonra da biz 11 yanvarda gedib otururuq onların qarşısında. Heç bir bayrağımız yoxdur. Oturur bir tərəfdə, biz otururuq o bir tərəfdə. Göy, biz onun qəbuluna gəlmişik. Bizə təsir eləməlidir bu. Biz bunlara sülməramlıdır, bəli. Putin sülməramlıdır. İndi gəlirəm o müharibə məsələsinə. Bizim hörmətli Prezident Əliyev dedi ki, əgər bizə qarşı kim gəlsə, biz F-16-ları qaldıracağıq. Dedi, demədi. Dedi, yoxsa yox. Aha. Mən Prezident Əliyevin mövqeyini bölüşürəm. Bizim dostlarımız, müttəfiqlərimiz nə dedi, hörmətli Akar? Hörmətli Akar dedi ki, Azərbaycana qarşı kim gələcəksə, biz onun qarşısında olacaq. Davamına qulaq asın. Hörmətli Ərdoğan kişi kimi sözünün sahibi dedi ki, mən qardaşım İlham Əliyevlə həm masada varam, danışıq masasında, həm döyüş meydanında varam. Deyildi bu şeylər yoxsa yox. Mən olsaydım İlham Əliyevin yerinə, bir anda olsun deyənmazdım. Gedərdim, çıxardım, əskərlərimiz Xankəndində olanları saxlayardım orada. Ağdərədəkiləri yolu bağlayardım Laçından, onların təhcizatını kəsərdim, bir həftədən sonra onlar əllərini qaldıracaqlar. Əllərini qaldırmayanı məhv edərdim. Mən elə bir suala cavab verəm. Mən sualı qoydum ki... Mən heç onların bura gəlməsinə imkan verməzdim. Mən dedim ki, məsələ o cür qoymayayım. İndi çıxartsaq deyilmiş. Mən dedim ki, tutaq ki, deyirik ki, Rus sülməramlarının bu dəqiqə sizin təklifiniz çox maraqlı gəldi. Konstruktiv gəldi, nəzəri baxımdan, hipotekli baxımdan. Deyir ki, Rus sülməramlarını çıxartmaq istəyirik, qoymuruq. O da bayaq o Dinestriyanı müqayisə gətirdi. Tutaq ki, çıxmır da. Çıxır. Yəni, formasını necə görürsünüz? Bu da formasını necə görürsünüz? Onu izah edirək. Heç bir problem yoxdur. Buyurun. Azərbaycan Moldova deyil. Azərbaycanın müttəfiqi Moldovanın müttəfiqi Rumuniya deyil. Azərbaycanın arxasında Pakistan və Türkiyə var. Biz o müqavilədən imtina etmək səlahiyyətinə maliki, hüquqına maliki, bəlkə yox. Maliki imzamızdan geri durmaq. Hüquqına maliki. Hüquqına maliki imzamızı geri çağırmaq. Öz imzamızı geri çəkin. Bəli. Konkret əlimizdə ciddi səbəblər olandır, bəli. Təbii ki. Artıq orada erməni diviziyasının olması biz üçün ciddi əsasdır. Yoxsa yox. İndi mən sizə deyirəm, sual bu vəziyyətdə. Sual edirəm, 4-cü bəndin pozulduğuna görə. Sual neydi? Mən Rusiya siyasi qüvvələrinə təklif eləyərdim ki, oradan çıxsınlar. Və çıxmayanda? Çıxmayanda yolu kəsərdim Laçından.
müttəfiqlərimi çağırardım ölkəyə. Siz bilirsiniz də bu və digər addım atanda onun müsbət cəhətləri yanaşı, o negatifləri də hesab edirəm. Belə olan vəziyyət. Suriyada nə oldu? Türkiyə düzdür. Belə çıxardı. Liviyada Türkiyə düzdür ruslara. Belə bir şey çıxardı. Sualıma cavab verin. Nəzəri baxımdan. Mən praktik baxımdan deyirəm. Mən indi Liviyada ruslar uduzdu, Türkiyə uduzdu. Rusların doğrusu orada, Türklərin doğrusu. Hakimiyyət kimlərindədir? Hakimiyyət kimlərindədir orada? Bəşər Əsədin əlindədir. Liviyanı soruşur. Liviyada fikir versin də iki yerə bölünür, bir də faktik olaraq. Kimdir orada səlahiyyət sahibi? Legitim tərəf kimdir? Türklərin orada xeyri... Yox, söhbət ondan getmir. Nədən gedir? Söhbət başqa şeydən gedir. Söhbət siz Suriyə ilə Liviyə ilə müqayisə eləməyin. Söhbət bəyən mən fikir açıq şəkildə dedim ki, Rusiyanın sənədlərində strateji zona Liviya deyil, Suriyə deyil. Mənə nə var o sənədində yazıdır? O sənədində yazıdır, mənə də xəbər məsələ. Ki biz bu dəqiqə Rusiya kimi nəhəng dövlətlə münasibətlərimizin qonşuluq münasibətlərimizin baxış fərqimiz burdadır.